Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının dəstəyi və Aksiyanın Sosial Məsələlər üzrə Komissiyasının təşkilatçılığı ilə Sabunçu rayonunun Pirşağı qəsəbəsində yerləşən 2 nömrəli Xocalı məktəbinin uşaqları üçün təntənəli Novruz şənliyi keçirildi. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndi. Tədbiri giriş sözü ilə aparıcı Pərvin Əskərli açaraq sözgedən assosiasiya haqqında qısa məlumat verdi. Daha sonra tədbir təşkilatçısı Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının Sosial Məsələlər Komissiyasının, eyni zamanda Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, sənətşünaslıq üzrə fəlsəfə doktoru, modelyer dizayner Gülnarə Xəlilova, Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının İdarə Heyətinin sədri və Bakı Tekstil Fabrikinin rəhbəri Səkinə Babayeva, Nərmanov rayon seçki dairəsindən Millət Vəkili Adil Əliyev, 124 nömrəli seçki dairəsindən Elman Məmmədov, Milli Qəhrəman Şirin Mirzəyevin həyat yoldaşı Flora Qasımova, 2 nömrəli Xocalı Məktəbinin direktoru Figura Rüstəmova bütün tədbir iştirakçılarını salamlayaraq yurdumuza qədəm qoyan bahar fəsli və Azərbaycan xalqının ən gözəl bayramlarından biri olan Novruz münasibəti ilə hamını təbrik etdilər və bu bayramın adətlərindən danışdılar. Məhz Xocalı Məktəbinin şagirdləri üçün təşkil olunan bu tədbirin ərsəyə gəlməsində əməyi olan insanlara və bu tədbirin keçirilməsində yaratdığı şəraitə görə Həyat İstirahət Mərkəzinə dərin minnətdarlıq bildirildi. Daha sonra tədbir bədii hissə ilə davam etdi. Əməkdar artist Günzali Ahayeva, Səs Azərbaycan müsabiqəsinin iştirakçısı Samirə Əfəndiyeva və bayramın əsas personajları olan Kösa, Keçəl və Bahar qızı maraqlı nömrələri ilə tədbirə daha da rəngarənglik qatdı. Amma daha bir mahnı gəlsin, birlikdə rəqs edək.
Sonra Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının İdarə Heyətinin sədri Səkinə Babayeva xüsusi çıxış edərək assosiasiya haqqında daha ətraflı məlumat verdi və dövlətin qadın sahibkarların fəaliyyətinə göstərdiyi dəstəkdən danışdı və belə tədbirlərin davamının Xocalıda və digər işğal altında olan torpaqlarımızda olacağı ümidi ilə çıxışını yekunlaşdıran sədr bütün qonaqları və uşaqları bayram münasibəti ilə təbrik etdi. Xocalı məktəbinin şagirdləri ilə Novruz şənliyidir və biz əlbəttə ki, bu uşaqlara bugün yetəri qədər dövlətin qayğısı var onların üzərində, amma biz də bugün nədənsə istədik ki, məhz onlarla bərabər Novruz bayramını qeyd eləyək. Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası olaraq bir çox belə gözəl sosial layihələrə imza atırıq və hər zaman insanlara bacardığımız qədər yardım, dəstək, onları sevindirməkdir bizim fikrimiz, amalımız. Sonra Çınar Yayımevi və Assosiasiya adından uşaqlara bayram hədiyələri paylanıldı. Sonda ümumi xatirə şəkli çəkdirildi.